Yaxın günlərdə bir neçə rayon icra hakimiyyətinin başçı vəzifəsindən azad ediləcək. Bu barədə Diyanet.az-a mötəbər mənbədən informasiya daxil olub. Xəbəri verən qaynaq bildirir ki, yaxın günlərdə 7 rayonun başçısı ilki mərhələdə dəyişdiriləcək və bu qərar koronavirus pandemiyasının aradan qalxdığı ilk günlərdən qüvvəyə minmiş olacaq. Yəni, hazırki situasiyada kardinal islahatların istisna edildiyi bəyan olunur. Qeyd edək ki, mənbə Diyanet.az-a həmin rayon rəhbərlərinin hansılar ki, pandemiyadan sonra yola salınacaqlar həmin rayon icra hakimiyyəti başçılarının siyahısını təqdim edib. Biz də siyahını oxuculara çatdırırıq. 1. Biləsuvar rayon icra hakimiyyətinin başçısı Mahir Quliyev. 2. Samux rayon icra hakimiyyəti başçısı Ali Qocayev. Zaqatala rayon icra hakimiyyəti başçısı Mübariz Əhmədzadə. Şəmkir rayon icra hakimiyyəti başçısı Alim Paşa Məmmədov. Astara rayon icra hakimiyyətinin başçısı Qəzənfər Ağayev. Sabunçu rayon icra hakimiyyəti başçısı Adil Vəliyev. Mənbə iddia edir ki, Qusarın, Lənkəranın və daha 4 rayonunda icra başçısı yeni dalğada dəyişdiriləcək.